Yəqin ki, bilirsiniz ki, o gərginliklə batareyanı R rezistoruna qoşsanız, onda müəyyən miqdarda cərəyan əldə edəcəksiniz. Həmin cərəyanın miqdarını isə Ohm qanunu vasitəsilə müəyyən edə bilərsiniz. Ohm qanununa əsasən, rezistorda yaranan gərginlik həmin rezistordakı cərəyan şiddəti vurulsun rezistorun müqavimətinə bərabərdir. Bu isə sizə müqavimətə tərif verməyə imkan verir. Rezistorun müqaviməti rezistor boyunca tətbiq olunmuş gərginlik miqdarının Ondan keçən cərəyan şiddətinə nisbətdir. Təriflər vacib rol oynayır. Çünki onlar haqqında danışdığımız şeyləri başa düşdüyümüzdən əmin olmağımıza kömək edir. Bu müqavimətin tərifidir. Onun vahidi omdur. Amma diqqətli olun. Bəzi insanlar kimi bu tələyəyə düşməyin. Bəzi insanlar düşünür ki, əgər daha böyük müqavimət tələb olunursa, təkcə gərginliyi artırmaq kifayətdir və bununla da müqavimətin qiyməti artacaq. Amma daha böyük müqavimət bucur alına bilməz. Əgər gərginliyi artırsanız, cərəyan şiddətini artırmış olacaqsınız. Bu nisbət isə eyni qalacaq. Nəticədə müqavimət dəyişməyəcək. Əgər bu rezistorun hazırladığı materialı yaxud ölçülərini dəyişmirsinizsə, onun müqaviməti sabit qalacaq. Çünki o, ohm materialına malikdir. Ohm materialı isə verilən gərginlik və cərəyan şiddətindən aslı olmayaraq müqaviməti sabit saxlayır. Bununla da müqavimət dəyişmir. Əgər həddən artıq cərəyan yaxud gərginlik verilsə rezistor yanacaq. Bunu etməyə məsləhət görmürəm. Buna görə də bura da müəyyən iş diapazonu var. Bu diapazon daxilində müqavimətin qiyməti sabit qalacaq. Müqavimətin qiyməti nə qədər gərginlik yaxud da cərəyan şiddəti verilməsindən asılı olmayaraq sabit qalır. Biz müqaviməti gərginlik və cərəyan şiddəti ilə müəyyən edirik, amma o bunlardan aslı deyil. Müqaviməti göstərən nisbəti dəyişmək üçün siz rezistorun özündə nələr isə dəyişməlisiniz. Məsələn, ölçüsünü hazırladığı materialı, uzunluğunu, formasını və s. Gəlin bunu necə etldiyini rezistor üzərində öyrənək. Bu rezistoru götürdüyümüzü təsəvvür edin. O nəyə bənzəyəcək? Sadəlik üçün deyək ki, mükəmməl silindr formasına malik rezistorumuz var. Tutaq ki, bu silindrin bir ucundakı naqildir. Bu rezistordur. Silindrik formaya malikdir. Bu isə silindrin digər ucundakı naqildir. Bu rezistorun sadə təsviridir. Bizə əsas onun uzunluğu lazımdır. Çünkü rezistorun uzunluğu onun müqavimətinə təsir edə bilər. Digər faktor isə bu ön hissənin en kesici sahəsidir. Bu en kesik sahəsi adlanır, çünki cərəyanın daxil olduğu hissədir. Cərəyan tunel kimi bu hissədən daxil olur və digər hissədən isə çıxır. İndi onun içi boş deyil, doludur. Bu hansısa materialdan hazırlanır. Ola bilsin metal və ya karbon tərkibli materialdan, yaxud yarımkeçiricidən ibarətdir. Amma cərəyanın daxil və xaric olduğu hissə bərk materialdandır. Bu rezistoru daha da uzatsaq nə baş verir? Tutaq ki, dəyişənlərin bəzilərini dəyişirik və rezistorun uzunluğunu artırırıq. Bu halda cərəyan daha uzun rezistordan keçməlidir. Yəni daha uzun yoldan keçməli olacaq. Məncə məs bu halda müqavimətin artacağını düşünmək məntiqlidir. Əgər mən rezistorun uzunluğunu artırsam, onun müqaviməti də artacaq. Bəs bu en kesik sahəsi necə? Deyək ki, bu sahəni artıraraq daha geniş edirəm. Və beləcə daha geniş diametrə malik silindr alıram. Nəticədə cərəyanın keçməsi üçün daha geniş yer olması əhəmiyyət kəsb edir. İndi cərəyanın keçə biləcəyi daha geniş ərazi var. Əvvəlki kimi məhdud deyil. Bu da o deməkdir ki, müqavimət azalacaq. Gəlin bunu riyazi formula ifadə etməyə çalışaq. Bu o deməkdir ki, uzunluğu artırsam, R er uzunluqdan asılı olacaq. Yəni o uzunluqla düz mütənasib olacaq. Əgər rezistorun uzunluğunu 2 qat artırsam, 2 qat müqavimət alacam. Amma sahəni artırsam, daha az müqavimət alacam. Çünki cərəyanın keçməsi üçün sahə genişdir. Onda bu düsturda sahə aşağıda yazılmalıdır. Yeni rezistorun müqaviməti ən kəsi sahəsi ilə tərsinütənasib asılıdır. Amma burada müqavimətin aslı ola biləcəyi daha bir kəmiyyət var. Bu isə materialın nədən hazırlandığıdır. Deməli həndəsi ölçülərlə yanaşı material da müqavimətə təsir göstərir. Bəzi materiallar digərlərinə nisbətən daha çox müqavimət yarada bilər. Metallar əsasən az, qeyri-metallar isə daha çox müqavimətə malik olurlar. Materialların özünə məxsus müqavimətini kəmiyyətlə ifadə edirik və ona materialın xüsusi müqaviməti deyirik. O Yunan hərfi rho ilə işarə olunur. Materialın xüsusi müqaviməti nə qədər çox olarsa, o cərəyana daha çox müqavimət göstərəcək. Gəlin misin xüsusi müqavimətinin qiymətinə baxaq. Metal olduğuna görə onun xüsusi müqaviməti kiçik olacaq. 1.768 vur 10 üssü -8-ə bərabərdir. Bir az sonra onun vahidi haqqında da danışacağıq amma rezinin izolyatorun xüsusi müqaviməti böyük olacaq. Təxmini olaraq 10^13-ə bərabərdir. Metaldan yarımkeçiriciyə, oradan da izolyatora keçdikdə böyük xüsusi müqavimət fərqləri yaranır. Bu isə çox vacib nüansdır. Bu bizim distrumuz üçün sonuncu lazım olan dəyişən idi. Xüsusi müqaviməti buraya yazaraq. Beləliklə daha böyük xüsusi müqavimət daha böyük müqavimət deməkdir. Məntiqlidir. O həmçinin uzunluq, sahə kimi həndəsə amillərdən də aslı idi. Artıq rezistorun müqavimətini dəyişmək üçün lazım olan hər şey Bu düsturda var. Xüsusi müqavimət uzunluq və sahə. Bəs xüsusi müqavimətin vahidi nədir? Bu düsturu dəyişərək xüsusi müqavimətin müqavimət vurulsun sahə bölünsün uzunluğa bərabər olduğunu əldə edirəm. Bu da mənə 10 vurulsun metr kvadratı. Çünki o sahənin vahididir. bölünsün metr verir. Nəticədə 10 vurulsun metr alıram. Çünki metrlərdən biri ixtisar olunur. 10 vurulsun metr aldıq. Bu buradakı xüsusi müqavimətin vahididir. 10 vurulsun metr. Bu düsturu necə yadda saxlamaq olar? O biraz mürəkkəbdir. Məxrəc ilə sürətin yerini qarışdırmamaq lazımdır. Ümid edirəm ki, bu amillərin ona necə təsir etdiyi yaddanızdadır. Amma bəzən şagidlər bu düsturu xatırlamaqda çətinlik çəkir. Bir neçə il əvvəlki şagidlərimdən biri bunu xatırlamağın qısa yolunu tapmışdı. O düşünürdü ki, bunu "repuls" sözü ilə yadda saxlamaq olar. Çünki burada R er var. Bərabərlik işarəsi E hərfinə bənzəyir və Ro isə P hərfini oxşayır. El hərfinin yanaşı yazsaq və sahəni e hərfinə əlavə etsək, reps sözünü əldə edirik. Burada məna tam düzgün gəlməyə bilər, amma bu düsturu reps sözü ilə yadda saxlamaq olar. Bu sözlə bu çətin düsturu asan şəkildə xatırlamaq olar. Tələbə Mahmuda bunu tapdığı üçün minnətdaram. Materialın müqavimətindən danışırıqsa, onun elektrik keçiriciliyindən də danışmalıyıq. Müqavimət sizə nəyin sərəyanına nə qədər müqavimət göstərdiyi haqqında məlumat verir. Keçiricilik isə nə qədər cərəyana keçirmək qabiliyyətini göstərir. Yəni onlar tərsin əslidirlər. Bunun asan olduğunu düşünürsünüzsə haqlısınız. Müqavimət sadəcə olaraq 1 bölünsün elektrik keçiriciliyinə bərabərdir. Elektrik keçiriciliyi üçün istifadə etdiyimiz işarə sigma-dır. Bu Yunan hərfi sigma elektrik keçiriciliyidir. Materialın xüsusi müqaviməti rho isə 1 bölünsün elektrik keçiriciliyi, yəni sigmadır. Və tərsində sigma 1 bölünsün xüsusi müqavimətdir. Çünki nəyinsə müqaviməti yüksəkdirsə, onun keçiriciliyi az olacaq. Material yaxşı keçiricidirsə, onda müqaviməti az olacaq. Deməli onlar tərs mütənasibdirlər. Əgər onlardan birini bilsəniz, o birini də asanlıqla tapa bilərsiniz. Bu çox mücərrəd görünürsə, buradakı nümunə üzrə düşünə bilərsiniz. Gördüyük ki, müqavimət bir neçə kəmiyyətdən asılıdır. Məsələn, xüsusi müqavimət. Materialın xüsusi müqaviməti artdıqca, müqavimət də artırdı. Rezistorun uzunluğu artdıqca isə, müqavimət də artdı. Bunu rezistorun sahəsinə bölsəniz, müqavimətin rezistorun sahəsi ilə tərs mütənasib olduğunu görəcəksiniz. Gəlin bir nümunəyə baxaq. Diyək ki, naqıldan keçən elektronlar əvəzinə daxilindən su keçən bir boru götürürük. Elektronların əvəzinə bu borudan su keçir. Müxtəlif borular həmin borudan keçən suya fərqli miqdarda müqavimət göstərəcək. Bəs buna nə səbəb olur? Bu boruda daralma olduğunu təsəvvür edin. Bu boru daralsa, suyun axmağı daha çətin olardı. Görəcəksiniz ki, o daralan hissələrdə axına daha çox müqavimət göstərir. Bəs bu nəyə səbəb olardı? Bu daralmanın sahəsi azaldıqca müqavimət artacaq. Bu bizim yuxarıda danışdıqlarımızı təsdiqləyir. Əgər çox kiçik sahəniz varsa, kiçik ədədə böləcəksiniz və kiçik ədədə bölsəniz, böyük qiymət almış olacaqsınız. Bu da böyük müqavimət deməkdir. Məntiqlidir. Həmçinin uzunluq, dar hissənin uzunluğunu artırsanız, axma çətinləşəcək. Hətta çilingərlər üçün təlimat kitabında da bu qaydalar göstərilir. Əgər borunuz müəyyən uzunluğa malikdirsə, burada daha çox təzyiqə ehtiyac var. Onda sahəsi baxımından daralma nə qədər kiçik və boru nə qədər uzun olarsa, burada bir o qədər çox təzyiq ehtiyacı yaranacaq. Gəzig enerji mənbəyi kimidir. Bu dövrəni gərginliklə təmin edən batareya əvəzinə suyun axmağını təmin edən təzyiq olacaq. Elə batareyada elektrik potensialı önəmli olduğu kimi, təzyiq üçündə önəmli olan sistemdəki iki nöqtə arasındakı təzyiq dəyişməsidir. Bu məna kəsb edir. Daha uzun daralma və daha kiçik sahə daha çox müqavimət deməkdir. Bəs bu müqavimət başqa nədən asılıdır? Bu borunun nədən hazırlandığından asılı olacaq. Əgər boru nahamər daxili səthə malik olarsa, su asan formada axa bilməzdi uzunluğundan və sahəsindən asılı olmayaraq daha çox müqavimət əldə edirsiniz. Yəni boruya xas bəzi xüsusiyyətlər müqavimətin dəyişməsinə səbəb ola bilər. Burada olduğu kimi, xüsusi müqavimət materialın necə hazırlandığından asılıdır. Deməli, ən azından borunun daxili səthinin materialı xüsusi müqavimətə təsir edir. Ümid edirəm ki, bu nümunə bu düsturun məntiqini anlamağa kömək etdi. Gəlin yeni bir nümunəyə baxaq. Bunları silib. Tutaq ki, sizə belə bir sual verilib. 12 metr uzunluqda və 0.1 metr diametrli mis naqilinin müqaviməti nə qədərdir? Misin daxili müqaviməti 1.68 x 10^-8-dir. Bəs vahidi nə idi? Vahidi isə om metrdir. Yəni 10 vurulsun metr yazırıq. Gəlin yoxlayaq. Düsturumuzdan istifadə etməliyik. Repes düsturunu yadınıza salın. R = rho vurulsun L bölünsün S. Xüsusi müqavimət burada verilib. 1.69 vur 10^-8. Görürsünüz, necə kiçik qiymətə malikdir. Bu çox cüzi qiymətdir. Mis əla keçiricidir, amma çox pis rezistordur. O elektronlara sərbəst şəkildə keçməyə imkan verir. İndi isə uzunluğa baxaq. Uzunluq 12 metr verilib. Bizə isə naqilin özünün xüsusi müqavimətini tapmaq lazımdır. Burada sadəcə rezistor yoxdur. Naqilin isə hər bir hissəsində müqavimət yaranacaq. Bu düstur rezistor üçün yazıldığı qədər naqil üçün də tətbiq edilə bilər. Deməli, naqilin uzunluğu 12 metr, diametri 0.1-dir. Bunla biz nəyi tapa bilərik? Biz bununla sahəni tapa bilərik. Ən kəsinin sahəsi necə tapılırdı? Ən kəsinin sahəsi pi vur r er kvadratıdır. Burada aşağıda sahə pi vur 0.1 kvadratı olmayacaq. Çünki o diametrin qiymətidir. Bizə isə radius lazımdır. Onda diametri 2-yə bölməlik. Yəni 0.5-in kvadratı olmalıdır. Bunu hesablasanız 0.10261 alacaqsınız. Düzdür, bu ədəd çox kiçikdir, amma müəyyən qədər müqaviməti var. Amma yenə də yüksək dəqiqlik tələb edən təcrübələrdə bu müqavimət bir məna kəsb edəcək. Əgər naqili uzatsanız, daha çox müqavimətə malik olacaqsınız. Bu da sizin sisteminizə təsir göstərə bilər. Amma əksərən bu o qədər əhəmiyyətli olmur. Mis naqildən elektronların axını elə bizim nümunədəki su kimidir. Sanki heç orada değillər. Buna müqavimətin kiçə olması səbəb olur.